Siz müxalifətin az öncə mövqeyini qeyd etdiniz. Müxalifət deputatları həqiqətən də Paşinyanın hər çıxışına qarşı mövqey bildirirlər. Xüsusən də hətta sərhədlərin təhlükəsiz kəndlərin ərazisindən keçməsi və təhlükəsizliyə zəmanətlə bağlı Paşinyanın çıxışına münasibət bildirirlər və qeyd edirlər ki, artıq Kirant sakinləri belə qapını açdıqda Azərbaycan əskərini görəcəklər və bunu öz təhlükəsizlikləri üçün bir təhdid hesab edirlər. Necə düşünürsünüz? Əslində sərhədlərin müəyyənləşdirilməsinin təhlükəsizlik üçün bir zəmanət olduğunu başa düşən əhali müxalifətin mi arxasınca gedəcək, yoxsa Paşinyanı dəstəkləyəcək? Bilirsiniz, indi bu gerçək reallıqdır. Reallıq ondan ibarətdir ki, bu sərhədlərin demarkasiyası baş verəndən sonra sərhədçilər bir-birlərini orada görəcəklər. Xüsusən də o kəndlərin arasından keçən sərhəd hissəsində ola bilsin ki, Ermənistan tərəfindən sərhəddə 20-30-40 metr yaxınlıqda evlər ola biləcək. Ermənilər buna hazır olmalıdırlar. Çünki əslində gətirib bu evləri işğal altında olmuş kəndlərdə tikib orada məskunlaşmamalı idilər. Çünki bilməli idilər ki, bura Azərbaycanın ərazisidir. İndi yaşayırlar bir başqa Ermənistan. Əslində, Ermənistan sərhədçiləri üçün, hərbçilərin dövləti üçün o problem yaranarsa, onlar onu özləri həll etməlidirlər. Amma o kəndlər, elə kəndlər var ki, indi real vəziyyətə görə biz sərhədin delimitasiyasını, demarkasiyasını qurtarıb, ora sərhədçilərimiz yerləşəndə ermənilər hazır olmalılar ki, təbii yaxın məsafələrdən baxanda Azərbaycan hərbçisini, Azərbaycan sərhədçisini görmələrinə psixoloji hazır olmalılar. Amma bu anlama gəlməz ki, bizim sərhədçimiz, bizim hərbçilərimiz orada kimi görəcəksə, atəş altına alacaq. Yəni, bu Ermənistan tərəfindən anlaşılan deyil. Ona görə ki, sülh sazişi varsa, bu deməkdir ki, atəşkəsin pozulması praktiki mümkün olmayacaq. Necə ki, biz İranla necə sərhədlərimiz var və yaxud Rusiya ilə sərhədlərimiz var və bir-birimizə atəş açmırıq ki, Ermənistan psixoloji olaraq Ermənistan əhalisi buna hazır olmalıdır. Bir başqa, amma daxildə baş verənlər siyasi məsələlərdir. Hər kəndin üzərindən, hər yaşayış məntəqəsinin yollarının üzərindən bunu müxalifət dediyim o Qriqoryan kilsəsi Paşinyanın devrilməsinə, müxalifətin hökumətə gəlməsinə qarşı silah kimi istifadə edəcəklər. Bu da daxili problemlərdir. Azərbaycan üçün bu nəyəsə dəyişərmi? Düşünürəm, dəyişməz, amma özləri bu məsələləri də Ermənistan qərarlı olduğu üçün düşünürəm ki, həll edilməsi mümkün hala gələcək.